Fransanın baş naziri Eduard Philippe Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanı qarşıladı. Sonra birgə foto çəkdirildi. Daha sonra Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın Fransanın baş naziri Eduard Philippe ilə görüşü oldu. Fransanın baş naziri ölkələrimiz arasında siyasi, iqtisadi və digər sahələrdə əlaqələrin uğurlu inkişaf etdiyini bildirdi və əməkdaşlıq üçün yaxşı perspektivlərin olduğunu dedi. Eduard Philippe Azərbaycan prezidenti İlham Əliyevin ötən ilin iyulunda Fransa səfəri və səfər çərçivəsində prezident Emmanuel Macronla görüşünün ikitərəfli əlaqələrin inkişafında mühüm rol oynadığını vurguladı. Fransanın baş naziri Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın da ikitərəfli münasibətlərin inkişafına mühüm töhfələr verdiyini bildirdi. Azərbaycanın böyük iqtisadi potensiala malik olduğunu deyən Eduard Philippe, fransız şirkətlərinin Azərbaycanın neft və qeyri-neft sektorunda çalışdıqlarını dedi və bu şirkətlərin Azərbaycan bazarında daha aktiv olmasının önəmini vurguladı. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva ölkələrimiz arasında əlaqələrin inkişafından məmnunluğunu bildirdi. Bu səfərin ikitərəfli əməkdaşlığın inkişafına mühüm töhfə verəcəyinə əminliyini ifadə etdi. İqtisadi sahədə əməkdaşlıq üçün böyük potensialın olduğunu deyən Mehriban Əliyeva Azərbaycanda 59 fransız şirkətinin fəaliyyət göstərdiyini diqqətə çatdırdı və fransız şirkətlərini Azərbaycanda daha fəal olmağa çağırdı. Azərbaycandakı iqtisadi inkişaf proseslərindən danışan Mehriban Əliyeva ölkəmizin Dünya Bankının Doing Business hesabatında 32 pillə irəliləyərək 25-ci yerdə qərarlaşdığını və 10 ən islahatçı ölkələr sırasında olduğunu bildirdi. Azərbaycanın birinci vitse-prezidenti bu il hökumətlərarası komissiyanın toplantısının keçirilməsinin önəmini vurguladı. Humanitar, mədəniyyət, elm sahələrində əməkdaşlıqdan danışarkən Mehriban Əliyeva bildirdi ki, ölkəmizdə fransız dilinə və ədəbiyyatına böyük maraq var. Ölkəmizin 300-dən çox məktəbində fransız dili tədris olunur. Bundan əlavə, Azərbaycan Dillər Universitetində Fransız Dili və Ədəbiyyatı Mərkəzi, Bakı Slavyan Universitetində Fransız Dili Mərkəzi, Bakı Fransız Liseyi və Fransız Azərbaycan Universiteti uğurlu fəaliyyət göstərir. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı ölkəmizin mövqeyini bəyan edən Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva bildirdi ki, hazırki status-quo qəbul edilməzdir. Münaqişənin tənzimləməsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var və münaqişə bu qətnamələr əsasında beynəlxalq hüquq normaları Azərbaycanın suverenliyi və ərazi bütövlüyü çərçivəsində öz həllini tapmalıdır. Fransanın baş naziri Eduard Philippe ölkəsinin sülh danışıqlarına sadiq olduğunu deyərək bildirdi ki, Fransa münaqişənin beynəlxalq hüquq çərçivəsində həllinə tərəfdardır. Daha sonra ölkələrimiz arasında əməkdaşlığa dair sənədlərin imzalanması mərasimi keçirildi. Azərbaycanla Fransa İnkişaf Agentliyi arasında dəmir yolu sektorunun inkişafı proqramı çərçivəsində Şimal-Cənub Nəqliyyat Dəhlizinin Sumqayıt-Yalama dəmir yolu xəttinin yenidən qurulmasına dair konvensiyanı Azərbaycanın Maliyyə Naziri Samir Şərifov və Fransa Xarici İşlər və Avropa Nazirliyinin dövlət katibi Jean-Baptiste Lemoine imzaladılar. Bundan əlavə, Azərbaycan Mərkəzi Bankı ilə Rothschild və Siye Bank arasında strateji əməkdaşlıq sazişi, o cümlədən Əməliyyat Nəzarəti Mərkəzinin yaradılmasına dair araşdırma müqaviləsi və Xocəsən deposunun siqnalizasiya və telekommunikasiya sisteminin reallaşdırılmasına dair müqavilə imzalandı.